6 nəfər itkin düşən hərbiçimiz var ki, onların ailələrini ziyarət etməyə bir qara daşları belə yoxdur. O ailələrdən də biri əskər Qədirli Elnurun ailəsidir. Hazırda anası da yanımda, Gülxar xanım. Bütün o hospitalları, morqları gəzdim, hamısını tapamadı, xəstəxanaları hamısını gəzdim. Bir de xalamın nəvəsi görürdü onu, paralel saslarda gedirdilər kənddə. O da şəhid oldu Şuşada, ondan da ümidim kəsildi. Oktyabrın 29-una zəng edəndə Orxan deyib ki, Elnuru görürüm, anasını. Ondan da, o da şəhid oldu, ondan da əlim çıxdı. Biri yoldaşlarının deyən yoxdur ki, heç bunu görmüşəm. Qalmayıb yollardan, onlardan, gedənlərdən qalmayıb.